Salam hörmətli izləyicilərimiz, hər kəsi salamlayıram, hər birinizi xoş gördük, Şəhid Analarına Yardım Fondu kanalını izləyirsiniz, gözəl izləyicilərimiz. Ekranda gördüyünüz bizim Qazi Hüseyn qardaşımızdır, Ağcabədi rayonunun Boyat kəndində yaşayır. Kəlbəcərdə xidmət zamanı post ərazisində miniyə düşərək iki gözünü və iki ayağını itiribdir. Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən Hüseyn qardaşımıza dərhal yardımlarımız başladı, gözəl izləyicilərimiz hal-hazırda. Ağcabədi rayonunun Boyat kəndində Qazi Hüseyn qardaşımız üçün bir gözəl ev tikilir. Bütün Azərbaycan xalqını, qərib ölkədə yaşayan azərbaycanlılarımızı, hər kəsi dəstəyə, köməyə çağırıram, gözəl izləyicilərimiz. Hüseyn qardaşımız üçün gəlin, hər kəs yardımını, dəstəyini göstərsin. Rusiyadan dəstək olmaq istəyən izləyicilərimiz üçün Sberbank Rusiya kartımız ekranda yayımlanır. Həmin kartımızdan Rusiyada yaşayanlar dəstək ola bilərlər. Azərbaycandan da dəstək olmaq istəyən izləyicilərimiz üçün ekranda Rabitə Bank kartımız yayımlanır. Buyurub dəstəyinizi, köməyinizi göstərə bilərsiniz. İndi isə Hüseyn qardaşımıza tikilən həmin o evin görüntülərini keçək, izləyək, görək bu günləri Hüseyn qardaşımızın evində hansı işlər görülübdür. Salam, hörmətli izləyicilərimiz, bir daha sizi salamlayıram. Dünən məyus edici bir xəbər aldıq ki, 3 nəfər polis heyətimizdən şəhidimiz var. O şəhidlərimizin bu günləri son mənzilə yola salınmağı və valideyninin bir kiçik çıxışını paylaşacağım inşallah. Onu bir dənə izləyək, sonra Eliş qardaşımızın Allah canını sağ eləsin. O qərib ölkədə hamını dəstəyə, köməyə çağırıbdır. Balansımıza köçən vəsaitlər haqqında məlumat verəcəm. Onu bir dənə o polis qardaşlarımız haqqında demişdim ki, sabahları video hazırlayacağım. Bir dənə ona baxaq, sonra keçək balansımıza köçən vəsait haqqında məlumat verəcəm inşallah. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin və həmçinin də bax bu izləmiş olduğunuz polis qardaşlarımıza Allah qəni-qəni rəhmət eləsin, ruhları şad olsun. Gözəl izləyicilər, balansımıza köçən vəsaitlərimiz var. Eliş qardaşımızın kömaladığı, Allah canını sağ eləsin, dostlarının, qardaşlarının, tanışlarının, bax bu evin tikilməsində Eliş qardaşımız bilirsiniz ki, sağ olsun. Qərib ölkədə o da öz dost tanışlarından yardımlar yığır və Eliş qardaşımızın sayəsində gələn yardımlarımızı açıqlamaq istəyirəm. 1000 rubl Qasımov Müşfiq qardaşımız dəstək olub. Allah canını sağ eləsin. Təşəkkürümüzü bildiririk Müşfiq qardaşımıza. Allah köməyi olsun, Allah bərəkətin bol eləsin, Allah ruzisinə bərəkət qatsın. Ay Müşfiq qardaş, Allah canını sağ eləsin. Çox sağ ol, minnətdarlığımızı bildiririk. Bizim Qurbanov Yaşar qardaşımız var. O da elə Ağcabədi rayonunun Boyat kəndinin yeznəsidir. Allah canını sağ eləsin. Təşəkkürümüzü bildiririk Yaşar qardaşımıza. 500 rublda Yaşar qardaşımız dəstək olub. Allah razı olsun. Təşəkkür edirik. Allah cibin dolu eləsin inşallah. 500 rubl Tovuzdan bizim Tacəddin qardaşımız dəstəyin, köməyin göstərib. Allah köməyin olsun Tacəddin qardaş. Allah ruzinə bərəkət qatsın. Allah elədiklərinin qat-qat əvəzini versin inşallah. 1000 rubl bizim Yevlaqlı Vüsal qardaşımız dəstək olub. Allah cibini dolu eləsin Vüsal qardaş. Təşəkkür edirik. Allah ruzinə bərəkət qatsın, Allah cibinə bərəkət versin, gözəl qardaş. 1000 rubl Qiyas qardaşımız, Ağcabədi rayonunun Kəhrizli kəndindən. Allah kömək olsun, 1000 rublda Qiyas qardaşımız dəstək olubdur, Allah canını sağ eləsin. 1000 rublda bizim Əli qardaşımız var, o dəstək olub, Allah cibin dolu eləsin, Allah ruzisinə bərəkət qatsın. Deməli, Ağcabədi rayonunun Boyat kəndindən də adının hallanmağını istəməyən iki şəxs, hərəsi 10.000, 10.000, ümumilikdə 20.000 rubl göndəribdilər. İki nəfərdir, hərəsi 10.000 rubl adlarının hallanmağını istəmirlər. Allah ruzilərinə bərəkət qatsın, Allah bütün yardım edənlərin cibini dolu eləsin. Kim ki, dəstək olur, yardım edir, bu yolda bizə arxadayaq olur, Allah ruzisinə bərəkət qatsın, Allah cibini dolu eləsin. Təşəkkürümüzü bildiririk, gözəl izləyicilər. Buyurun, keçək görək bu günləri ustalarımız hansı işləri görübdürlər. Salam hörmətli izləyicilərimiz, hamınızı salamlayıram bir daha. Hər vaxtınız xeyir olsun, hamınızı xoş gördük, maşallah olsun. Ustalarımız həqiqətən də sözün əsr mənasında əlləri qızıldı. Çox gözəl iş görürlər, artıq bax görürsünüz nə qədər işlərimiz gedib. Allah köməklərində olsun, ustalarımızın Allah canı sağ eləsin. Allah qardaşlarımızın da canı sağ eləsin, əziyyət çəkirlər bu istiddə. Sağ olun qardaş, Allah razı olsun, Allah köməyinizdə olsun. Usta yorulmayasın, əlin qolun var olsun, Allah köməyində olsun. Maşallah, xeyl axış gedir. Neçə günə? Ay maşallah, inşallah. Allah canlarını sağ eləsin, ustalarımız da bəli, gözəl izləyicilərimiz. Görsünüz deyir uzağa, yəni 3 günə, 4 günə kimi belə
artıq hörgüşümüz yekunlaşır. Allah canınızı sağ eləsin. Allah bütün hər bir izləyicimizin köməyində olsun. Həqiqətən də yəni belə iş hər yerdə tapılmır. Sözün əsl mənasında elə necə lazımdırsa işlərimiz sürətli şəkildə davam eləyir. Allah hamının köməyində olsun. Dünən çəkilişimizi izlədiniz. Kubiklərimizdə dünənləri gəldi. Yəni Allah Eliş qardaşımızın da canı sağ eləsin. O da qərib ölkədə əziyyət çəkir. Qardaş bacılarımızı hamını dəstəyə, köməyə, yardıma çağırır və bugünkü gündə də elə o dəstəyin, yardımın nəticəsidir ki, işlərimiz öz qaydasında davam edir. Artıq hörgü işimizdə inşallah yekunlaşandan sonra keçəcəyik. Birinci növbədə evin su vağışı, elektrikin xətlərini atıb suvamalıyıq ki, hava nə qədər istidirsə, qoy suvaq tez qurusun. Bilirsiniz ki, qışda bizə əziyyət verən bu evin suvağının qurmağı olur. Yəni, əziyyət belə əziyyət verəndə yəni, bizi gözlədir də, vaxtımızı alır. Amma indi hava yaxşıdır, istidir. Yəni, qutaran kimi suvağa başlayıb, inşallah evin suvağını vuracaq ki, qoy suvaq işimiz ləngiməsin. Allah qoysa, yaxşı olar hər şey. Allah hamının köməyində olsun. Dünənlərdə canlı yayınımızı maşından aşmışdıq yolda. Yol gəlirdi. Ona görə biraz narahat oldu canlı yayınımız. İzləyicilərimizdən üzr xahlıq eləyirəm, üzr istəyirəm. Allah həmişə köməyinizdə olsun. Allah kanalımızın bütün hər bir izləyicisinin canı sağ eləsin. Ustalarımızdakı, yenə deyirəm, maşallah olsun. Öz qaydasında bax görürsünüz. Artıq hörgü işimizi get-gedə qaldırırlar. Artıq hesablasaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 kubik artıq. Kürsüdən hesablayanda artıq görürsünüz ki, hörgü işimiz 100 əlifdir. Evimizin seyf qapısının yeri də qoyulubdur. İndi pləkənimizin proyekti biraz fərqli olacaq inşallah. Hüseyn qardaşımızı da nəzərə alaraq pləkəndə biraz fərqlilik olacaq. Onu inşallah indi qabaqda o pləkən hörüləndə onu izləyicilərimizin nəzərinə çatdıracam. İzləyicilərimizə bildirəcəm Allah qoysa. Allah çox-çox xeyir versin. Allah hamınızdan razı olsun. Allah sənin də canını sağ eləsin. Hamının canını sağ eləsin. Mənə kömək eləyənlərin hamısının Allah canını sağ eləsin. Allah uzaların bol eləsin. Allah qənadının altında saxlasın. Amin. Allah köməyin olsun. Allah canını sağ eləsin. Çox sağ ol. Bəli, gözəl izləyicilərimiz. İşlərimizə davam eləyirik. Allah qoysa. Allahın izniylə hər şey yaxşı olar. Allah böyükdür. Allah ustalarımızın da əllərini, qollarını var eləsin, sağ olsunlar. Artıq evimizin yavaş-yavaş demək olar ki, hörgü işi yekunlaşmağa doğru gedir. Allah qoysa, indi bir 3 günə, 4 günə hörgü işimiz tamam yekunlaşandan sonra başlayacaq o bir işlərimizə. Məsələn, pəncərələrin qoyulmağıdır. Amma mən bildiyim qədərlə, yəni belə məsləhətdir ki, pəncərə qoyulmamışdan qabaq evin elektrik xəttini atıb suvamalıyıq ki, qoy pəncərələrdən də içəri havada olsun. Yəni evin klişası vurulmamışdan suvaq vurulsa lap yaxşı olar ki, qoy həm üstdən hava girsin, həm pəncərədən tez qursun. Biri var, məsələn, qışda gözləyirik 8 gün, 9 gün içərinin qurumaq üçün. Amma belə yay vaxtı uzağı 2 gün. Yəni görün, bizi haradasa bir həftə qavağa salır suvağın tez qurumağı. Sağ olsun, bax Eliş qardaşımız da Allah canı sağ eləsin, tez-tez hər gün zəng eləyir, maraqlanır, işin gedişatı ilə nə lazımdır, kim lazımdır, kəndə kəsəyə səs salır. Elə Eliş qardaşımız da Boyaq kəndindən, Allah köməyində olsun, o da bir hamıya bir səs küy eləyir ki, yəni yığışmaq lazımdır, burada olmaq lazımdır. Gəlib, bax bu evin tikilməyində köməkli eləmək lazımdır. Allah bütün kömək eləyənlərin canı sağ eləsin. Ustalarımızın da ki, Allah əllərin, qollarını var eləsin, yenə deyirəm. Həqiqətən, bax bu isti hava şəraitində dayanmadan, bir an belə gözləmədən görürsünüz ki, hörgü işimizi aparırlar. İndi düzdür, gün orta saat 1-dən saat ardasa 3-ə qədər, 4-ə qədər ara veririk. O da məlum məsələ, yəni hava şəraitinin çox isti keçməyi ilə əlaqədar, yəni saat hava 1 tamamdan saat 3-ə 4-ə qədər 39-40 arası olur dərəcə isti, yəni çox isti olur. Ona görə təbii ki, bu vaxt aralarında biraz gözləyirik ki, qoy biraz sərinlik çöksün. Ustalarımız da saat məsələn 8-ə qədər, 9-ə qədər düzdür. Biraz çəkilişimiz izləyicilərimizə göstərmək üçün tez qutarır. Amma ustalarımız saat 8-ə, 9-a, elə olur, hətta 10-a qədər işləyirlər. Allah köməklərində olsun. Yəni, axşam gün uzanıbdır, yayda bilirsiniz ki, hava gec qaralır. Saat 9-10 işləmiş hava qaralır. Yəni, ustalarımız da sağ olsun ki, ona qədər də işləyirlər. Dəstəyin, köməyin, bax, ustalarımız da fiziki cəhətdən nəyi var, belə köməkli eləyirlər. Allah köməklərində olsun. İndi evin bir proyektini elə bu tərəfdən çəkərkən istəyərdim göstərim. Bax, buradan ustamızın bax, bu işlədiyi nöqtədə bir dənə pəncər olacaq. Pəncərənin yeri də qoyulubdur.
Sadəcə indi bir 2 kubik, 3 kubik qalxandan sonra indi ayaq altı var deyə tam görə bilmirsiniz. Bax, o vedrənin yanından, yəni vannanın yanından, bax, bu kubikin qutaracağına qədər orada pəncərə yerdir. Bir pəncərə evi, bax, bu köhnə evə tərəf baxacaq inşallah, Allah qoysa. İndi işlərimiz getdikcə proyekt izləyicilərimizə tam ətraflı şəkildə məlum olacaq. İzləyicilərimiz biləcək ki, nə işlər gedir, hansı işlər gedir. Bunun hamısını izləyicilərimiz inşallah görəcək, Allah qoysa. Yaxşı olar, hər şey yaxşı olar, Allah böyükdür, Allah kərimdir, Allah özü bir daha bu yolda kömək eləyən, dəstək olan hər bir kəsin köməyində dursun. Videolarımızı bəyənin, gözəl izləyicilər, abunə sayımızı artır, maşallah olsun, artıq 466 minə çatırıq. Ümid eləyirəm ki, inşallah bu günləri axşam ya canlıda, ya canlıdan qabaq. Abunə sayımızda 466 minə çatar. Allah izləyicilərimizin canı sağ eləsin. Allah da Allah bütün hər bir izləyicimizdən razı olsun ki, əziyyət çəkirlər, zəhmət çəkirlər. Allah hər birini var eləsin inşallah. Hörmətli izləyicilərimizindir. İnşallah palçıq tutulur, tutulsun. Yenə örgüşümüz davam edir. İzləyicilərimiz də çəkilişimizi izləyirlər. Ümid edirəm inşallah çəkilişimizi hər kəs bəyənər, like-larını verər. Biraz kanalımızın abunə sayını da artırmaqdır. Ümid edirəm inşallah hamınız köməkli eləyərsiniz. Abunə sayımız artar Allah qoysa. Hamınız paylaşaq efiri, dəstək olaq, kömək olaq. Yumuşaqlı elə su tökəndə, eləmi? Bax, burada da biraz kubikimiz qalır, hörmətli izləyicilərimiz. Maşallah olsun, evimizin də örgüsü çox gözəl gedir. Qəşək işlər gedir, dayanmadan hamı. Sağ olsun, ustalarımız işləyirlər, Allah köməklərində olsun. Gözəl, səliqəli işlərimiz öz qaydasında davam edir. Bu semət də qaqa, üçə bir qatılır, yoxsa? Üçə bir olanda yaxşı olur da. Tutumu yaxşı olur da. Bu da dünən gələn kubikimizdir. Sularımız işdədir. Allah qoysa, yaxşı olacaq inşallah. Artıq pəncərə yerlərimiz də yavaş-yavaş bəlli oldu izləyicilərimizə, gözəl dostlarımız. Bax, bu hissədən inşallah bir dənə pəncərəmiz olacaq, üzü köhnə vətərə.
Arxadan da xeylaq demək olar, hörgümüz bax belə qalxıb. Havada sərinlik düşdü. Hə, bir az sərinlik. Hə, dəyərli dostlar, dəyərli izləyicilərimiz, ustalarımız işlərinə davam edir. Allah hamısının köməyində olsun. Allah kanalımızı da izləyən izləyicilərimizdən razı olsun. Zəhmət çəksiniz, həmişə baxırsınız, izləyirsiniz. Allah razı olsun sizlərdən. İnşallah, dəyərli dostlarımız, Allah qoysa Allahın izni ilə çəkilişimizi yavaş-yavaş yekunlaşdırıb, artıq YouTube-a yerləşdirək ki, qoy izləyicilərimizin hamısı bax bu çəkilişimizi izləsinlər, baxsınlar. Allah qoysa, axşam saat Bakı vaxtı ilə 21:00-da yenidən canlı efirdə, canlı yayımda olacaq. Gəlin, canlılarımızı da izləyin, bizi tək qoymayın. Bu kanalda bizlə bərabər olun. Hüseyin qardaşımızın evinin tikilməyində görürsünüz. İşlərimiz günü-gündən sürətlənir, maşallah olsun. Allah hamınızın canınızı sağ eləsin. Allah bütün izləyicilərimizi var eləsin, əziyyət çəkən, zəhmət çəkən. Hər kəsə özlərinin təşəkkürümüzü bildiririk. Valla, bu kanal gözəl kanaldır. Həmişə duası ilə sayılan, seçilən, yəni Azərbaycanda tay bərabər olmayan bir kanal izləyirsiniz bu dəqiqə. Allah sizə kömək olsun. Allah kanalımızın bütün izləyicilərinin canı sağ eləsin. İnşallah, axşam saat 21:00-da hamınızı canlı yayına gözləyirəm. Gəlin canlı yayınımızda da iştirak edin, yazın hamınız. Allah canınızı sağ eləsin. Allah təala o gözəl ürəyinizə görə versin. Hər birinizə minnətdaram, öz təşəkkürümü bildirirəm. Allah razı olsun. Allah o gözəl ürəyinizə görə versin inşallah. Cəmi, bax bu kanala baxan, izləyən hər bir kəsin Allah arxada ayağında olsun. Allah ömrünü uzun eləsin.